Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərinə bir ev çəkib təqdim edəcəm. Hörmətli izləyicilər, evimizin içərisinə daxil olmuşam, içərisindən çəkirəm. Görürsünüz ki, bu mətbəxidir. Hörmətli izləyicilər, mətbəx mebeli var. Evimiz əşyalı satılır. Evimizə bax, bu qapıdan daxil olmuşam. Həyəti yoxdur deyim biləsiz. Üstü düz kirişli olduğuna deyim biləsiz. Evimiz e, yerləşdiyi yer Məktəbə, demək, Köhnə Bazara belə, deməli Telkom-a yaxın bir ərazidə yerləşir də. Xəzəlanda Telkom var, ona yaxın bir ərazidə yerləşir. Üsumançının yaxınlığında yerləşir. Evimiz belə gördünüz ki, baxın qapıdan daxil olanda bura hamam tualetidir, bura mətbəxi də görünüz kimi oturub durub oturmağa, yəni, yemək üçün və burada belə sol sulu var görürsüz, və bunlar da qalacaq. Soyucu ilə paltaryan çıxacaq. Yerdə qalan əşyalar qalacaq. Bura sanuzey də gördünüz ki, hörmətli izləyicilər. Qızdırıcısı da baxın bura hamamın içərisinə qoyulub evin qızdırsın belə pop peçindən qızdırırlar amma bura bir dənə iran peci alıb yəni qoymaq olar. Evimizin yataq otağını da sizə göstərdim. Yataq otağında gördüyümüz bu mebellər qalacaq. Mebel də ki özü yeni mebeldir. Yataq otağının mebeli yenidir. Yataq otağının burada belə bir fortuçcası var. Döşəməsi taxtadır. Damı da ki düz damdır. Yəni düz kirişlidir. Demək, bir az paketdir. Belə evimi satışa çıxıb 25.000 manata deyilir. Xahiş edirəm kanalıma abunə olun, izləyin. Elə uzus evlər məndə çox olacaq. Sağ olun, sağolla qalın hörmətli izləyicilər.